Səudiyyə Ərəbistanında rəsmi səfərdə olan Azərbaycanın Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisi Nəcmədin Sadıqov bu ölkənin Silahlı Qüvvələri Baş Qərargah rəisi Fayyad bin Hamed Al-Ruvayli ilə görüşüb. Müdafiə Nazirliyinə verilən məlumata görə, görüşdə iki ölkənin ordusu arasında əlaqələrin inkişaf perspektivləri, eləcə də hərbi, hərbi texniki və hərbi təhsil sahəsində əməkdaşlıq məsələləri müzakirə olunub. Azərbaycan hökuməti və Səudiyyə Ərəbistanı Krallığı hökuməti arasında hərbi sahədə əməkdaşlıq haqqında saziş imzalanıb. Azərbaycan və Səudiyyə Ərəbistanı orduları arasında əlaqələrin inkişaf perspektivləri də müzakirə edilib.